Əməkdar jurnalist Xoşqədəm Baxşəliyeva valideynlərinin onkoloji xəstəlikdən əziyyət çəkdiyini açıqlayıb. Bu barədə o aparıcısı olduğu Səni Axtarıram verilişində danışıb. Baxşəliyeva deyib ki, ata-anasını ölkəmizdə müalicə etdirərək sağalıb. İmkanım var idi ki, onları xaricə aparım. Mən Milli Onkologiya Mərkəzinə inandım. Nə yaxşı ki, onlara inandım. Dünən analizləri görəndə evimizdə toy bayram idi. 85 yaşlı anam atam bu xəstəliyə həkimlərimizin sayəsində qalib gəldi. Oğuz şəhəri ərazisində yerləşən kompüter təmiri məntəqəsindən oğurluq edilməsi ilə bağlı rayon polis şöbəsinə məlumat daxil olub. Gecə saatlarında obyektə daxil olan naməlum şəxs oradan 1500 manat pul oğurlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, polis əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbiri nəticəsində qeyd olunan cinayət əməlini törətməkdə şübhəli bilinən, əvvəllər də məhkum olunmuş Elçin Mahmudov saxlanılıb. O ifadəsində əməl etiraf edib və uğurladığı pulu xərclədiyini bildirib. Faktla bağlı Oğuz rayon polis şöbəsində cinayət işi başlanılıb, istintaq aparılır.